Nişan toy mərasimlərində ərə və ya arvadə verilən hədiyyələr onların ayrıca əmlaki hesab olunacaq. Qafqaz İnfonu məlumatına görə bu barədə Ali Məhkəmənin ər və arvadın əmlaklarının bölünməsi ilə bağlı plenum qərarında əks olunub, qeyd edilib ki, mərasimlərdə ümumilikdə ailəyə edilmiş hədiyyələr istisna da belə ki onlar ümumi əmlak hesab edilir. Amma ayrıca verilmiş hədiyyə şəxsin özününkü sayılır. Məsələn, nişanda bəyin qohumu gələnəq qızıl və ya başqa hədiyyə veribsə və cütlük gələcəkdə boşanarsa, həmin Hədiyyələr gəlinin öz əmlakı sayılacaq.